Beynəlxalq mədəni tədbirlərin yüksək səviyyədə təşkili ilə fərqlənməyi bacaran Azərbaycan daha bir festivala ev sahibliyi edir. İkinci Bakı Beynəlxalq Piyano Festivalına. İyunun 29-una dək keçiriləcək festivalın açılış mərasimi ötən həftə elə Milli Qurtuluş günü baş tutdu. İki əlamətdar hadisəni özündə birləşdirən açılış konsertinin yüksək zövqlə təşkili həm musiqili tədbirin əhəmiyyətindən, həm də festival çərçivəsində tamaşaçılara təqdim olunacaq konsert proqramının möhtəşəmliyindən xəbər verirdi. İkinci Bakı Beynəlxalq Piyano Festivalı festivalına dünyanın bir çox ölkəsindən sözün həqiqi mənasında bu sahənin peşəkarlarının dəvət alması festivalda əsl sənətin nümayiş olunacağını göstərirdi. Bu cür tədbirlərin ölkəmizdə keçirilməsinin əhəmiyyəti isə yalnız Azərbaycan musiqisinin dünyada təbliği ilə ölçülmür. Eyni zamanda xalqın formalaşmış musiqi zövqünə malikliyini əks etdirməsi ilə əlaqələndirilir. Çünki bu festival musiqi janrlarının geniş spektrini təqdim edir. Rock, klassik, jazz, pop, flamenko və hətta tango. Ona görə də ikinci Bakı Beynəlxalq Piyano Festivalına təkcə fortepiano və klaviatura virtuozlarının sehirli ifasının təqdim olunduğu platforma hesab etmək olmaz. Bu, ilk növbədə ən tələbkar musiqi sevərləri ruhlandıracaq, ofsunlayacaq və canlı emosiyalar bəxş edəcək dəbdəbəli ap-havadır. Bu, festivalın şüarında da öz təsdiqini tapır. May Piano Inspire You, Piano Səni ilhamlandırsın şüarı ilə təşkil olunan festival barədə əməkdaşımız Vüsalə Məmmədzadənin reportajında. Heydər Əliyev Fondunun dəstəyi ilə keçirilən 2-ci Bakı Beynəlxalq Piyano Festivalına iyunun 15-də start verildi. İyunun 29-una dək davam edəcək festivalın proqramı kifayət qədər zəngindir. 2-ci Bakı Beynəlxalq Piyano Festivalının möhtəşəm açılışıdır. Heydər Əliyev Mərkəzində Heydər Əliyev Fondunun dəstəyi ilə keçirilir. Zəngin proqramımız var festivalımızın. Bu Bakı Piyano Festivalı çox janrlı bir festivaldır. Çünki piano bütün janrlarda var. Həm klassikada, həm cazda, həm pop, həm flamenko, həm tango. Bütün janrlarda piyanoçular var. O yüzden festival büyük bir musiqi festivalıdır. Ki dinleyici bir gün bir janrda, öbürsü janrda dinleyebilir. Festivalın məqsədi dünyanın hər yerindən ən yaxşı musiqiçiləri bir yerə toplamaq, piano sənətinin incəliklərini gənc nəslə aşılamaq və musiqi dünyasında mədəni körpü yaratmaqdır. Festivalda 10 ölkədən Fransa, İspanya, Braziliya, Avstriya, Türkiyə, Kanada, Latviya, Macaristan, Norveç və Almanyadan tanınmış musiqiçilər iştirak edirlər. Bu çərçivədə paytaxtın musiqi salonlarında çoxsaylı konsertlərin keçirilməsi nəzərdə tutulur. Azərbaycan Dövlət Simfonik və Azərbaycan Dövlət Kamera Orkestrlarının müşayiəti ilə dünya ulduzları ilə yanaşı, musiqi bayramında istedadlı gənclərdən ibarət yerli piyanoçular və digər musiqiçilər də iştirak edəcəklər. Festival çərçivəsində bir sıra interaktiv ustad dərsləri də təşkil olunacaq. Festivalın bir özəlliyi də odur ki, festivalda filmlər nümayiş olunacaq. Oktay Mirqasımovun Bu Həqiqətin Səsidir və Qara Qarayev ekran əsərləri festival çərçivəsində nümayişi göstərilir. Açılışda o da qeyd olundu ki, məhz piano festivalının keçirilməsi barədə qərar əsassız deyil. Çünki pianoda caz, flamingo, tango, klasik və digər müxtəlif janrlarda muğamlar ifa etmək mümkündür. Rəsmi hissədən sonra konsert Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin müşayiəti ilə Qara Qarayevin Yeddi Gözəl Baletindən vals, Və bu orkestrin müşayiəti ilə Elon Merskiyə və Şahin Növrəsinin ifasında məşhur Amerika bəstəkarı Gershwin'in Mavi Rapsodiya əsəri ifa olundu. Azərbaycan musiqisi hər zaman piyano ifaçılığında böyük nailiyyətlər əldə edib. Və Bakı Beynəlxalq Piyano Festivalı bu ənənənin davamıdır. Açıq və qapalı məkanlarda baş tutan konsertlər paytaxtımızın vacib mədəni hadisələrindən birinə çevrilib. Və Bakının yay axşamlarına bu dəfə də özünə məxsus bir rovqat bəxş edəcək. Vüsalə Məmmədzadə, Nicat Qasımov, Bariz Əliyev, Həftənin Yekunu üçün.